Əsasən müsəlman etnik qrupların məskunlaşdığı Çinin Sincan əyaləti fevralın 1-dən yeni qaydalara tabi olmağa başlayıb. Çində dini ifadəni əhəmiyyətli dərəcədə məhdudlaşdıran qanun qəbul edilib. Bu qanun hökumətin dini ayinlər üzərində nəzarətini gücləndirib və bu bölgədə dinə nəzarət etmək üçün daha geniş kampaniyanın bir hissəsidir. Bu barədə Atlas Araşdırmalar Mərkəzinin analizində qeyd edilib. Bildirilib ki, Çində 18 yaşına çatmayanların dini ayinlərdə iştirakı və dini təhsili qadağandır. Çində bütün yeni ibadət yerləri Çin xüsusiyyətlərinə və üslubuna riayət etməlidir. Məscidlərin görkəmi Çin dizaynına uyğun olmalıdır. Bu qanun Sincanda dini azadlıqların aşınması ilə bağlı narahatlıqları artırıb. Beynəlxalq təşkilatlar yeni qaydalarla bağlı narahatlıqlarını bildirirlər. Çin hökuməti 2017-ci ildən bəri Sincanda Uyğurlara və digər türk müsəlmanlara qarşı geniş yayılmış insan haqlarının pozulmasında ittiham olunur. Bunlara məhkəməsiz kütləvi həbslər, işgəncələr, itkin düşmələr, daimi nəzarət, dini və mədəni təqiblər, ailələrin ayrılması, məcburi əmək, cinsi zorakılıq və məcburi sterilizasiyalar aiddir. Uyğurların ekstremist sayılan geyimləri də məhdudlaşdırılıb. Pekin Uyğurların toplandığı yerləri təhsil düşərgələri kimi qələmə versə də, xarici mənbələr yüz minlərlə insanın həbsdə qaldığı qənaətindədir. Çünki xaricdəki Uyğurlar ailələri ilə əlaqə saxlamaqda çətinlik çəkirlər. Beynəlxalq qınaqlara baxmayaraq, Çinin Uyğurları güc yolu ilə assimilyasiya etməyə yönəlmiş siyasəti dəyişməzdir. Sincan əyalətində internetə də nəzarət güclənir. İnternet üzərindən yazışmalar və onlayn toplantılar yerli idarə etmə strukturları tərəfindən tam nəzarətə götürülüb. Beləliklə, Çin Komünist Partiyası Sincan əyalətinin siyasi, sosial və dini həyatını tam nəzarətə götürüb. Pekin qaydaları sərtləşdirməklə əyalətdə yaşayan türk və digər etnik qrupların mümkün etirazlarının qarşısını aldığını düşünür. Pekin hesab eləyir ki, buna görə beynəlxalq təzyiqlə üzləşməyəcək. Çünki dövlətlərin əksəriyyətinin Çinlə iqtisadi münasibətlərə ehtiyacı var. Pekin bu amildən daxildə nəzarəti gücləndirməklə öz məqsədləri üçün istifadə edir. Buna baxmayaraq, BMT-nin 2022-ci ildə hesabatında Çin hakimiyyətinin Sincan əyalətində insan haqlarını kobud şəkildə pozduğu bildirilib və bu insanlığa qarşı cinayət kimi qiymətləndirilib.